Salam sabahınız xeyir olsun. Əziz və dəyərli LTV izləyiciləri, hər birinizi elimizin kanalında bir daha salamlayıram və biz bu səhərin artıq ikinci saatını yaşamaqdayıq. İkinci saatımızda tək deyiləm, qonaqlarımla bərabərəm təbii ki. Son bir neçə ildə dünyada ən çox yayılmış xəstəliklərdən biri də onkoloji xəstəliklərdir. Sözsüz ki, bu xəstəlik Azərbaycandan da yan keçmədi. Ölkəmizdə onkoloji xəstəlikdən əziyyət çəkən, əməliyyat etdirən, müalicə alan xeyli insan var. Bu sahədə çalışan həkimlər isə hər zaman insanların sağlamlığının qeydinə qalmağı özünün mənəvi borcu bilir. Nəzərinizə çatdırım ki, may ayının 5-dən başlayaraq Milli Onkologiya Mərkəzinin həkimləri başda baş onkoloq Azad Kərimli olmaqla Yevlax rayon sakinlərini müayinə etmək üçün şəhərimizə təşrif buyurublar öz həkim briqadaları ilə bərabər. Sabahınız xeyir olsun. Hər birinizi salamlayıram və qonaqlarımı diqqətinizə çatdırım. Daha sonra suallarım olacaqdır və verdiyim suallara cavablarımı mütləq alacağam. Və başlayaq Azad müəllimdən. Respublikanın baş onkoloqu Azad Kərimli. Xoş gəlmisiniz Azad müəllim. Sabahınız xeyir olsun. Eyni zamanda Milli Onkoloji Mərkəzin onkoginekoloq Turan Nadirova bizimlə bərabərdir. Siz də xoş gəlmişsiniz Turan xanım. Eyni zamanda Milli Onkoloji Mərkəzin mamoloqu Nailə İskəndərova. Nailə xanım sabahınız xeyir olsun. Milli Onkoloji Mərkəzin uşaq onkologiyası klinikasının onkoloqu Nailə Məmmədova bizimlə bərabərdir. Hər birinizi ayrı-ayrılıqda salamlayıram və sabahlarınız hər zaman xeyirli olsun. Və ilk olaraq istərdim elə Azad müəllim mikrofonu götürsün, çox rica edirəm. Bəli Azad həkim, təbii ki həkim briqadanızla bərabər artıq bizim yevlağımız və insanları müayinə etmək üçün gəlmişsiniz. İlk sualı bu cür ünvan edəcəm üzrə. Müayinə işi hansı xəstəliklər üzrə həyata keçirilir? Mən də hamının sabahını xeyirli olsun deyirəm. Biz Milli Onkologiya Mərkəzi olaraq, demək, il boyu bütün bölgələr üzrə çalışırıq ki, bu profilaktik baxışları əhali arasında həyata keçirək. Və bizim növbəti bu ilki ilkin səfərimizdə demək, Yevlax rayonu seçilmişdi. Bu profilaktik müayinələri aparmaqda məqsədimiz xərçəng xəstəliyinin vaxtında aşkar olunub və həmən insanların vaxtında müayinə olunmalarını cəlb etməkdir. Əlbəttə ki, biz çox yerlərdə olmuşuq, çox bölgələrdə olmuşuq. Demək olar ki, xəstəliyin birinci mərhələsindən tutmuş ta dördüncü mərhələsinə kimi bizim tərəfimizdən aşkarlanmalar olmuşdu. Müayinələr vaxtı biz tək xərçəng xəstəliyi ilə rastlaşmırıq. Olur ki, digər xəstəliklər də tərəfimizdən aşkarlanır və həmin xəstələr də öz profilləri üzrə mütəxəssislərə göndərilir və müalicələrin davam etdirilməsi üçün məsləhətlər verilir. Təbii Turan xanım, çox rica edərdim siz mikrofonu zəhmət olmasa. Təbii Turan xanım, bizim nədəndirsə xanımlarımız bilmirəm, utancaqlıq hissi keçirirlərmi, yoxsa ailə üzvləri ilə bölüşməkdən mi çəkinirlər? Müəyyən xəstəlikləri artıq bəlkə də özlərində hiss edirlər. Ancaq müraciət etməkdə çətinlik çəkirlər. Düz vurğuluyurlar mı? Mən sizdən tamamilə razıyam. Ümumiyyətlə, bizim skrining proqramına uşaqlı boynun müayinəsi daxil olunub. Çünki dünyada uşaqlı boynu xərçəngi qadın xərçəng xəstəlikləri arasında ikinci yerdə tutur rast gəlmə tezliyinə görə. Ona görə də mütləq qadınlar buna daha dəqiq fikir verməlidirlər. Çünki günü-gündən uşaqlı boynu xərçəngi yayılmağa başlayır. Ancaq bunu vurğulamaq istəyirəm ki, uşaqlı boynu xərçəngi heç vaxt sağlam uşaqlıq boynundan yaranmır. Mütləq onu yaradan faktorlar və xərçəng önü xəstəliklər var. Hansı ki, bunların xərçəngə keçməsi üçün ən azı 5 il, 10 il vaxt lazımdır. Ona görə hər bir qadın ildə 2 dəfə və yaxud da ən azı ildə 1 dəfə ginekoloji müayinədən keçməsi kifayətdir ki, bu xəstəliklər vaxtında aşkar olunsun və bunların xərçəngə keçməsinin qarşısı alınsın. Bu xəstəliklər müxtəlifdir. Mən indi vaxtımız az olduğuna görə hamısını saya bilmirəm. Məsələn, müxtəlif infeksiyon, cinsi yoluna keçən infeksiyon xəstəliklər var. Məsələn, papillomavirus, kanzilomavirus tərəfindən törlənilən xəstəliklər və yaxud da doğuş, süni abortlar zamanı olan travmalar, hansı ki uşaqlıq boynunda müxtəlif zədələnmələr yaradır, eroziyalar və müxtəlif cırıq travmalar nəticəsində xərçəng yarana bilir. Və yaxud da ki, müxtəlif qarmonal pozuntular, hansı ki süd vəzi, qalxan varı vəzi, digər xəstəliklər nəticəsində bədəndə baş verən disbalans nəticəsində yaranan səbəb. Əlbəttə ki, burada irsi faktor da var, alkoqalizm, siqaret çəkmə, erkən cinsi həyat, çox partnerlu həyat və s. digər faktorlar da var ki, bu xəstəliyi yaradır. Və qısa da bu xəstəliyin simptomları haqqında mütləq lazımdır.
İkinci xərçəng, hətta xərçəng önü xəstəliklərin simptomları haqqında qadınlara məlumat vermək istəyərdim ki, birinci növbədə qadınlarda müxtəlif ifrazatların olması, qanlı ifrazatların, aybaşı arası qanaxmaların olması, cinsi əlaqə zamanı, kontakt zamanı qanaxmaların olması, bu əlamətlər və yaxud da qarının aşağı nahiyəsində çanaqda ağrıların olması, ümumi zəiflik, digər əlamətləri hər hansı bir qadında əgər varsa, mütləq ən azı sadə ginekoloji müayinəyə getmələri xahiş olunur. Bəli. Və bunun nəticəsində artıq xəstəliklər aşkar olunur və müalicə taktikası seçilir ki, bununla da biz ən azından öz sahəmiz üzrə xərçəngin yaranmasının qarşısını almağa nail olarıq. Təbii Turan xanım, etiraf etmək lazımdır ki, ümumiyyətlə artıq ailə həyatı quran xanımlarımız müəyyən ildən sonra təbii ki, övladları olmama səbəbi ilə həkimlərə müraciət edirlər və daha sonra onlar ana olduqdan sonra mən sanki misiyamı bitirdim deyə həkimə müraciət etməyə ehtiyac yoxdur. Düşünən xanımlarımız da var. Təbii ki, bu yanlış addımdır və daha sonra gec müraciət etdikləri vaxtda bir çox xəstəliklər meydana çıxır ki, onlara vaxtında müraciət etsəklər, həqiqətən də tez bir zamanda aradan qaldırmaq olardı bu xəstəliyi. Ancaq gecikmə səbəbilə siz artıq həkimlər də çıxılmaz vəziyyətdə qalırsınız. Mən bircə kəlmə qeyd etmək istəyirəm ki, qoy qadınlarımız bilsinlər, uşaqlıq boynu xərçəngi sağalmayan bir xəstəlik kimi onlar onu təsəvvür edirlər. Sadəcə onlar bilmədilər ki, əgər vaxtında aşkar olunarsa, tam sağalmasına nail ola biləcəyimiz bir xəstəlikdir. Yeganə bunun bir dənə odur ki, vaxtında aşkar olunmalıdır. Bunun üçün də qadınlardan elə çətin bir iş tələb olunmur. Sadəcə ən azı ildə bir dəfə ginekoloqa müraciət etmə, sadə müayinə nəticəsində bu aşkar olunmaq mümkündür. Təbii, Nailə xanıma mikrofonu zəhmət olmasa verərdiniz. Nailə xanım, süd vəzi xəstəliklərinin ilkin əlamətləri haqqında istərdim. Tamaşaçılarımıza məlumat verərsiniz. Süd vəzi xərçənginin ilkin əlamətləri, ümumiyyətlə demək istəyirəm ki, süd vəzi xərçənginin müalicəsinin əsas şərti süd vəzi xərçənginin erkən diaqnostikasıdır. Əgər erkən dövrdə xəstəliyə biz diaqnozunu düzgün şəkildə qoyularsa, onda süd vəzi xərçənginin tam sağalmasına qədər müalicə eləmək mümkündür. Süd vəzi xərçənginin erkən diaqnostikası dedikdə hər bir qadın heç olmasa ayda bir dəfə özü-özünü müayinə eləməlidir. Özünü müayinədən başlayır süd vəzinin ilkin müayinəsi. Məsləhət görülür ki, qadınlar menstruasiyadan sonraki həftə menopauza dövründə olan qadınlar isə hər ayın eyni günündə özlərini müayinə eləsinlər. Bu zaman bunu necə həyata keçirsinlər? Çox rica edirəm. Daha yaxşı olar güzgü qarşısında həyata keçirsinlər. Əvvəlcə əllərini bellərinə qoyulmuş şəkildə, daha sonra qollarını yuxarı qoyulmuş şəkildə özlərinə baxsınlar. Bu zaman güzgüdə nəyə diqqət eləməlidirlər? Güzgüdə süd vəzlərinin və süd vəzi giləsinin simmetriyasının pozulmağı aşkar olunarsa, yaxud da ki, giləsinin birinin içəriyə doğru batması, gilədən qanlı sıxdıqda qanlı ifrazatın gəlməsi, süd vəzi giləsində qızartının olması, yaranın olması, süd vəzi giləsində dərisində məhdud bir nahiyyədə dərinin içəriyə doğru batması, süd vəzi dərisinin portakal qabığı şəklini alması, dərinin qalınlaşması olarsa mütləq həkimə müraciət eləməlidir. Və əllə müayinə zamanı süd vəzində düyünlü bərkimə sahəsinin, düyünlü şişin olmağı və eyni zamanda qeyd eləmək istəyirəm ki, bu şişlər çox zaman ağrısız olur. Və bu ağrısız olmağına baxmayaraq, bu şişi əgər xəstə özündə aşkarlayırsa, mütləq həkimə müraciət eləsin və müayinələrdən keçsin. Əgər xəstə yaxınlaşıb, 35 yaşından, 40 yaşından aşağı xəstələrə biz ultrasəs müayinəsi və həkim müayinəsi olunur. 40 yaşından yuxarı olan xəstə, əgər heç bir şikayəti olmasa belə, mütləq qadınlar, əgər 40 yaşına çatıbsa, bir dəfə mamografiya müayinəsi olunmağın tövsiyə olunur. Çünki hətta millimetrik ölçülərdə olan şişlər belə mamografiya müayinəsində aşkar olunub və tez də aşkar olunsa, süd vəzi xərçənginin müalicəsində çox yaxşı müvəffəqiyyətlə müalicə edə bilərik. Təbii, Nailə xanım, əgər ana övladına süd vermə məqamındadırsa və bu xəstəliklər aşkar olunubsa, yenidən övladına, yəni belə deyək, südlə təmin etməlidirmi, yoxsa bir dəfəli, yəni bu qəti qadağandır? Yox, südlə təmin etmək olmaz, süd və əmizdirmə dayandırılır və xəstənin əsas odur ki, ananı biz xilas edək, bu xəstəlikdən xilas edək. Südlə əmizdirmə dayandırılır və xəstənin müalicəsini başlanılır. Təbii, digər Nailə xanımıza mikrofonu zəhmət olmasa verərdiniz. Nailə xanım, uşaqlarda onkoloji xəstəliklər haqqında başlıca olaraq nələri ekran qarşısında yerləşən tamaşaçılarımıza vurulaması və onlar artıq bilsinlər, dünyaya yeni övlad gətirən analar övladında hansı halları aşkarladıqları zaman mütləq onkoloqlara müraciət etsinlər. Bəli.
Sabahın seyir. Ümumiyyətlə, uşaqlarda rast gələn onkoloji xəstəliklər, böyüklərdə rast gələn onkoloji xəstəliklərdən nisbətən fərqlənir. Onlar nədən fərqlənir? Xəstənin gedişindən, xəstəliyin klinikasından və daimi müalicədən böyük bir fərqi var. Bəli. Birinci demək istəyirim ki, uşaqlarda onkoloji xəstəlikdə vaxtında aşkar olunursa və vaxtında düzgün müalicə taktikanı seçilirsə, onların tam sağalma, 95-100% tam sağalma ehtimalı yüksəkdir, ehtimalı var. O böyüklərdə fərqli odur. Və birinci, uşaqların həkimi birinci onların analıdırlar və analar evdə. Uşağın müayinə eləndə, uşağın çimizdirəndə, bədəndə hər hansı bir şişkinlik varsa və bədəndə hər hansı bir kiçik ölçüdədirsə, şiş aşkar olunursa, ona mütləq sahə pediatra və həkimlərə müraciət etmək lazımdır. Diqqətli nədən olmalıdır? Boyun nəhisində böyümüş limfa düyünlərdə, qoltuq altı nəhisində, qasıq nəhisində və digər, misal üçün, yuxuda oyanda uşaqlarda ürək bulanma, baş ağrıları şikayəti varsa, bu alamətlər baş beyin şişlərinin alaməti ola bilir. Və digər şikayəti nədəndir? Aşağı ətraflarda ağrıları, yorğunluq, iştahansız, zəiflik, bu alamətlər, onkoloji xəstəlik alaməti ola bilir və bunu mən sahib pediatrla və analara müraciət eləmək istəyirəm. Bu şikayətə uşaqlar varsa, onlara birinci sahib pediatrlar, həkimlərə müraciət etməsi və sahib pediatrlar bu şikayətlə uşaqları onkoloqa müraciət etməsi məsləhət görsünlər və biz bu uşaqları müayinə eləyər, birinci pis xəstəliyini, onkoloji xəstəliyini inkar eləyər, sonra başqa bir xəstəliyini müalicə eləmək daha asan olar. Təbii, minnətdarıq, çox sağ olun, Aylə xanım. Və Azad müəllim, həkim, maraqlı məqam bilirsiniz minnədədir. Ümumiyyətlə, xəstəlik varsa bunun müalicəsi də var. Xəstəlik gecikərsə, müalicə tədbirlərlə gecikəcək. Ümumiyyət, xəstəlik aşkar olunmazsa, sonu ölümlə nəticələnəcək. Bu günləri insanlar sadəcə biraz məsuliyyətli olmalıdırlar və bu ötəridir, bu keçəcək. Qonşuda var idi, ötdü keçdi, təbii ki, o bir başqa xəstəlik olub, sadəcə bilməyiblər və digərlərində var idi buna müraciət etməyə nə ehtiyac var deyə hər birimiz düşünürüksə, deməli, ilk olaraq öz canımızın qeydinə qalmamağımızdır ki və sonda çox böyük fəsadlar yaranır ki, bunu da qarşısını almaq artıq mümkün olmur. Azad həkim, bugün şəhər sakinləri sizə daha çox hansı xəstəliklərlə müraciət etdilər? Bilsiniz, mən sizin birinci o sözlərinizə biraz öz fikrimi bildirim, sorun, sualınıza cavab verərim. Bu onkoloji xəstəliklər deyəndə şiş məfhumu. Bu təbiətin xəstəliyidir. Bu tək insana aid olan xəstəlik deyil. Bu təbiətdə olan bütün canlı orqanizmalara xas olan bir xəstəlikdir. Və bu xəstəliyin yaranması insan yaranan gündən digər xəstəliklər kimi şiş xəstəlikləri də olur. Ümumiyyətlə, bizdə bu Azərbaycanda xərçəng sözü olmayıb. Əvvəllər bu xəstəliyə el arasında yaman yara deyiblər, yaman şiş deyiblər. Məsələn, bunun erkək dişi olmasını deyiblər. Ancaq elmdə bu erkək dişi deyil, tamam başqa cürünə adlanır. Yəni, bu el arasından gələn sözlərdə hansısa bir doğruluq var, yaxınlaşma var, haradasa bunların sözlərinə inanmaq mümkündür və inanmalıyıq da. Yenə deyirəm, bu xəstəlik canlıların xəstəliyidir. Bu xəstəliyə tək insanlarda yox, bütün bitki aləmində təsadüf eləmək mümkündür, heyvanat aləmində təsadüf etmək mümkündür. Mən demişəm, yenə deyirəm, hətta bu qazıntılar zamanı dinozavrların sümüklərində şiş olduğu aşkar olunur. Siz, yəni, bunu tək insanın üstündə yıxmaq düzgün deyil. Bu xəstəlik dünən olub. Bu gün var. Sabah da olacaq. Sabah olacaq, amma bürsün olub olmayacağını, onu heç kəs deyə bilməz. Bu xəstəlikdən qorxmaq lazım deyil. Biz özümüzü gətirib elə bir vəziyyətə salırıq ki, xəstəliyin ən axırıncı mərhələsində həkimə müraciət edirik. Və sonra da həkimi də qınayırıq ki, həkim heç nə eləyə bilmədi. İndi gəlin, statistik məlumatlar var. Baxaq, siz bayaqları dediniz ki, bu xəstəlik bizim də ölkədən yan keçməyir. Bəli. Yox, bu xəstəlik var da, bu dünyada var. Var, necə yan keçsin? Biz də dünyanın bir hissəsiyik.
Amma vaxtında xəstə müraciət eləyəndə 100% istəyir, bax burada bizim kollegalarımız iştirak elədilər, dedilər Bəli. Sözlərini. 100% sağalmaya nail olmaq mümkündür. Vaxtında var statistik məlumatlar var. Məsələn, bax mən sizə bugünkü gün Azərbaycanda olan statistik məlumatı deyim. Qeydiyyatda 2014-cü ildə 37.982 nəfər xərçəng xəstəliyi ilə qeydiyyatdadır. Ancaq bunun 14.000-ə yaxını 5 il və 5 ildən yuxarı yaşayanlardır. 5 il və 5 ildən yuxarı yaşayanların arasında 8 il yaşayan da var, 15 il yaşayan da var, 18 il, 22 il, 30 il yaşayanlar da var. Biz xərçəng xəstəliyinə biraz özümüzə qarşı bir qorxu oyadırıq onda. Elə qorxuya qalanda, ölümə qalanda bütün xəstəliklər təhlükəlidir. Bəli. Düzdür? Bəli. Kardioloji xəstəliklər də təhlükəlidir. Neroloji xəstəliklər də təhlükəlidir. Hətta bu dəqiqə avtomobilə binib harasa getmək özü bir təhlükədir ki, avtoqəza harasa ölüm yaradır. Bəli. Yəni belə qəbul edir. Amma onkoloji xəstəliyi bir qorxulu, təhlükəli xəstəlik kimi qəbul eləmək mənə gəlir ki, düzgün deyil. Çünki onun müalicəsi var. O müalicə olunur. Bəli. Bu günlərdə bizim Yevlax şəhərində apardığımız müayinələrdə biz məqsədimiz xərçəng xəstəliyinin vaxtında aşkar olunması və yaxud da xərçəng önü xəstəliyi aşkar eləyib həmin xəstələri nəzarətdə saxlamaqdan ibarətdir. Amma yenə müayinələr zamanı görsək ki, başqa xəstəliklə yenə təsadüfi rastlaşırıq. Bəli. Və həmin xəstəni öz profili üzrə öz mütəxəssisinə yönəldirik. Bəli. Aziz müəllim, təbii ki, bu gün rayon sakinləri müayinə üçün sizə müraciət etmişlər və eyni zamanda dünən müayinəyə nə qədər insan qeydiyyatdan keçmişdi? Təxminən indi bugünkü rəqəmi mən deyə bilmərəm. Bəli. Bugün hələ səhər indi başlayıb. Bəli. Orada müayinələr yavaş-yavaş gedir. Biz İnsanlar artıq axın edirlər. Nə hardasa 500-ə yaxın müayinə aparmışıq. Və onların içərisində var. Məsələn, xəstələr gəldilər, müraciət elədilər ki, hansı ki, o xəstələr artıq qeydiyyatdadılar. Onlarda o xərçəng xəstəliyi təsdiq olunub. Bəli. Onlar cərrahi əməliyyatlarını da keçiriblər. Digər müalicələrində kimya terapevtik müalicələrini də alıblar. Elə xəstə var ki, şua müalicəsini alıb. Yəni onlar nəzarətdə olan xəstələrdir. O xəstələri biz yoxladıq ki, hansı ki, məsələn, Milli Onkologiya Mərkəzində müalicə həkimi deyib ki, aprel ayında gələrsən müayinəyə. Da artıq biz özümüz gəlmişik, burada özümüz burada onu yoxladıq. O xəstənin daha bir daha Bakıya getməyinə ehtiyac yoxdur. Amma mən bilirsiniz deyim, ona sırf xərçəng xəstəliyi deyə bilmərəm. Çünki xərçəng xəstəliyini deməkdən ötəri, xərçəng sözünü deməkdən ötəri. Həkim məsuliyyət daşımalıdır və daşıyır da. Bəli. Son sözü onkologiyada. Aparılan sitoloji müayinənin nəticəsi deyil. Bəli. İstər şişdən götürülmüş balaca bir tikə olsun, istər əməliyyat vaxtı çıxarılmış şiş kütləsi olsun, onlar hamısı göndərilir patomorfoloji laboratoriyaya. Müəyyən bir müddətdən sonra, bir həftə, 10 gündən sonra cavab gəlir ki, bəli, bu həqiqətən xərçəngdir. Bəli. Və xərçəngin adına kimi, onun hansı nəslə aid olmasına kimi məlumat verilir ki, gələcək müalicə taktikasının seçimində də, məsələn, şiş var ki, dərman müalicəsində hansı dərmana həssasdır, bax, onun əsasında biz onu deyə bilirik. Bəli. Şiş var ki, sən ona ən bahalı dərmanı vırginan, ola bilsin, heç bir effekt olmasın. Həmən şiş hüceyrəsi ola bilər ki, şua müalicəsinə həssas olsun. Bəli. Yəni, bunların seçimi üçün də patomorfoloji müayinənin cavabını bilmək bu vacibdir. Yəni, son sözü onlar deyirlər. İndi biz də bu günləri, dünənləri apardığımız müayinələr zamanı müəyyən insanlarda şübhə olub, lakin biz onlara xərçəng deyə bilmərik. Və onları dəvət edirik bizə Milli Onkologiya Mərkəzinə ki, növbəti müayinələrdən keçsinlər və ondan sonra Allah eləsin, heç xərçəng çıxmasın. Azad həkim, el arasında bu cür deyirlər, xərçəngə bıçaq vurmaq olmaz. Yox, bilirsiniz o elin bir... İnsanlar da bəzən qorxuya, bəzən təşvişə salan bax bu sözlərdir. Belə bir mahnı da var ki, elin sözü əvvəl axır düz olur, düz olur. Orada da bir həqiqət var. Bilirsiniz, bu onkoloji xəstəliklərə onkoloji nöqteyi nəzərdən yanaşma var. Bəli. Onu da ki, onkologlar çox gözəl bilirlər. Məsələn, bu günləri bizim respublikada Milli Onkologiya Mərkəzi var. Bizim işimiz sırf onkoloji xəstəliklərlə məşğul olmaqdır. Bəli. Məsələn, bizdə gedən cərrahi əməliyyatlar sırasında biz apendikulyar çıxıntının əməliyyatını aparmırıq, apendiktomiya eləmirik.
Düzdür. Çünki bizim sahə deyil. Bəli. Məsələn, müəyyən ümumi cərrahiyyəyə aid olan xəstəliklər var ki, biz onları eləmirik. Eləyərik ha, bacarırıq, ancaq eləmirik. Bizim işimiz sırf onkologiyadır. Və bugün onkologiyada yaradılmış şərait, mən deyim ki, bizdə gedən əməliyyatlar var ki, dünyanın ən aparıcı klinikalarında elə əməliyyatları çox nadir hallarda aparırlar. Və biz onlardan 6-7-sini artıq etmişik. Bəli. Mən özümü tərifləmək fikrim yoxdur. İndi mən fikrimi nəyə gətirdim? Fikrim odur ki, siz deyirsiniz ki, bıçaq vurmaq olmaz. Bəli. Bəli. Elə bir halla rastlaşırsan ki, elə bir halla rastlaşırsan ki, həqiqətən də ona bıçaq vurmaq olmaz. O da gedib düşər naşı bir cərrahın əlinə və yaxud başqa bir prinsipi o cərrah nəzərində tutar və yaxud da xəstələrin də bilirsiniz, o psixologiyası tamam bambaşqa olur. Heç mən xəstəni qoyuram bir qırağa, xəstənin yaxınlarının psixologiyası, ona desən ki, ay artıq gecdir, yox sən Allah bir bıçaq vurun ona, kəsin, götürün, nəsə ki, yardım eləyin. Həkim də götürür, eləyirsə, o da həkimin səhvidir, mən onu qınamıram. Bilirsiniz, orada yanaşma var, onkoloji prinsiplər var. Yəni, onu hökmən riayət etmək lazımdır. Bəli. Və digər bir cəhətdir, məsələn, gəlib mədənin xərçəngidir, gecikmiş formadır, yayılıb, nə bilim, qarnında maye var, su var, hər yer metastazla doludur. Əlbəttə ki, elə xəstəyə bıçaq vurmağına heç bir ehtiyac yoxdur. Artıq bu son mərhələdir. O son mərhələdir. Orada da yenə müəyyən taktikalar var ki, məsələn, bir var radikal əməliyyatı eləyirsən, şişi təmiz götürürsən. Bəli. Ola bilər ki, sən şişi çıxarda bilməyəsən, yardımcı əməliyyat eləyəsən. Yəni, xəstənin qidalanması üçün gələcəkdə bu xəstə acından dünyasını dəyişməməkdən ötürü, sən ona yardımcı əməliyyat eləyəsən. Bəli. Orada bilirsiniz, o əməliyyatın geçişində taktikalar çoxdur, onu da ancaq onkologlar bilirlər. Bəli. Yaxşı olar ki, balaca şübhə olanda həm xəstələr özləri onkoloqdan qorxmasınlar, onkologa müraciət eləsinlər. İndi biraz bizim adımız pis olur, VIP çıxıb, amma özümüz pis adamlar deyil. Yox, Azad müəllim, Azad həkim, çox rica edirəm. Siz düz vurğuladınız. Bax, bu yaxınlarda ətrafda olan insanların gördüyüm şahidi söyləyəcəm. Sadəcə olaraq boyun nahiyəsində şişlərin əmələ gəlməsi müşahidə olunmuşdu və ona artıq stomatolog baxaraq sənin dişində problemlər olduğu üçün sənin boyun nahiyəndə şişlərin əmələ gəlməsi söyləmişdi. Ancaq sonda müşahidə olunmuşdu ki, bunda həqiqətən də belə deyək, heç də stomatoloqun dedikləri düzgün deyil. O bayaqları Nailə xanım qeyd elədi. Bəli. Uşaq onkologiyasına. Bəli. Sən görürsən ki, sənin normada bu olmamalıdır. Bəli. Düzdür. Adam var ki, bu boyda boynunda düyünlə gəzir. O birdən-birə gəlib o böyük ölçüyə çatmır. Müəyyən bir zaman lazımdır ki, o gəlsin, böyüsün və həmin düyün dərinin altından vurur, çıxır, əməlli başlı gözə çarpır. Bəli. Axı sən onu niyə gecikdirirsən? Hə? Ola bilər ki, bəlkə də bir, necə deyim, tüpürcək bəzinin kistasıdır. Düzdür? Sən onu get vaxtında çıxartdır yanında. Azad həkim, biz nədəndirsə daha çox türkə çarələrə üstünlük veririk. Yod kletkası etməklə, nə bilim, müəyyən belə deyək, spiritin kələm qoymaqla, spiritli belə deyək, tənzifdən istifadə etməklə biz nədəndirsə daha çox nənə babalarımızın göstəricilərlə gedir. Artıq biz müasir dövrdə yaşayırıq və bütün xəstəliklərin çarəsi var. Türkə çarə də olub. İndi elm belə inkişaf eləməmişdi. Xəstəliklər var idi, düzdür. Bəli. Ancaq onu görsən ki, o türkə çarə nənə-babaların üsulları ilə müalicələr edirdilər. Məsələn, bu günləri, necə deyim sizə, sınıqçılar var. Bəli. Düzdür. Bəli. Sınıqçılar var ki, nə deyim vallahi, xəstəyə deyilsin, ziyalı adamdır. Başa salırsan ki, travmatologa getkinə və yaxud ortopedə getkinə. Deyir, yox, filan yerdə bir sınıqçı var, mən gedirəm onun yanına. İnanılmışdır, sınanılmışdır. İndi mən necə deyim, vallahi, gedib düzəldir də, yapışdırır da, gətirir. İnan da bu, artır. Var ya, bunu danmaq mümkün deyil. Bu var. Məsələn, uşaqdır, qusur, nə bilim. Çöpü qalır. Qayxarır, hə, siz demiş yəni. Ürəyə bulanır, halsızlıq, temperatura, çöpü qalıb. İndi mən bir şey maraqlıdır ki, bu Alman uşağının, nə bilim, Fransız uşağının çöpü niyə qalmır? Onlar da uşaq olurlar, onlar da böyüyürlər, onlar da yaşad olurlar. Bir zamanda mədədə tikə var. Bizdə olur, onlar da olur. Nə deyim valla, siz müəyyən şeylər var ki, onları biraz eləsi var qəbul eləməliyik, eləsi var qəbul eləmək mümkün deyil. Təbii, həkim, ümumiyyətlə Azərbaycanda mövcud durum necədir? Qənaətbəxş hesab etmək olarmı, yoxsa? Qənaət onkologiya sahəsi. Bəli, təbii onkologiya sahəsi. Biz siz bugün Azərbaycanda onkologiya sahəsini
durum mən deyərdim ki, dünyanın ən aparıcı klinikaları ilə müqayisə etmək səviyyəsindədir. Hətta bəlkə də biz onlardan bir neçə pillə yuxarıdır. Nəyə görə? Birincisi, bizim baş direktorumuz akademik Cəmil Əliyev, o özü sırf onkoloq olub və bütün gənclik illərində onkologiyaya məşğul olub və özü o Sovet dönəmindən başlayaraq onkologiyanın problemlərini bilib və onu bilərəkdən də bugün onun rəhbərliyi altında, onun təşəbbüsü ilə elə gözəl Milli Onkologiya Mərkəzi yaradılır. Mərkəz yox, mən ora böyük bir şəhərcik deyərdim. Bəli. Məsələn, xarici ölkələrdə xəstə burada əməliyyat olundu, kimyoterapiya müalicəsinin aparılması üçün xəstə gəlir 40 kilometr bu şəhərə və yaxud şəhərin bu kənarına. Bəli. Və yaxud da xəstə şua müalicəsi lazımdırsa buna, 20 kilometr gəlir şəhərin bu biri kənarına. Ancaq bugün bizdə bunlar hamısı bir şəhərciyin içərisindədir. Yəni biz xəstəni cərrahi əməliyyatdan sonra kimyoterapiyaya göndərsək, həmin xəstəni izləyə bilirik. Və yaxud xəstə şua müalicəsi alıb, sonra cərrahi əməliyyat keçirilməlidirsə həmin xəstəyə, yenə şua terapiyasının həkimləri o xəstəni izləyə bilirlər. Yəni bizdə bu hamısı bir şəhərciyin içindədir. Ona baxmayaraq, bu günləri mən elə keçən ilin sentyabr ayında Cəmil müəllim tərəfindən Amerikanın Varian şirkəti var. O da elə bir şirkətdir ki, dünyanın ən son güclü tibbi texnologiyaları ilə məşğuldur. Onlarla müqavilə bağlandı və Azərbaycanda həmən Varian şirkətinin təkmilləşdirilmə bazası yaradıldı. Məsələn, şua terapiyası ilə məşğul olan bizim mütəxəssislərimiz təkmilləşmək üçün gedirdilər Avstriyaya, Çexoslovakiyaya, digər ölkələrə. Lakin bu günləri oraya getməyə ehtiyac yoxdur. Birincisi o Varian şirkətinin öz mütəxəssisləri bizdədir. Və digər bir tərəfdən də, məsələn, Rusiyanın özündən bizə təkmilləşməyə gələ bilərlər. Orta Asiyanın özündən bizə təkmilləşməyə, Türkiyənin özündən təkmilləşməyə gələ bilərlər. Yəni bu günləri Azərbaycanda onkologiya üçün yaradılmış şərait çox yüksək səviyyədədir. Bu da kimin üçün yaradılıb, hə? Bu da bu cəmaət üçün yaradılıb. Təbii. Bu cəmaət üçün yaradılıb. Gəlsinlər, Allah eləməsin, mən arzulamıram. Amma yenə deyirəm, axı bu xəstəlik var da. Bəli. Sən nəyə görə son mərhələdə gəlirsən? Başlanğıc mərhələdə gəl müraciət elə. Bir həftə, 10 gün yat, müalicəni al, sağal çıx get ailə evinin üstünə. Və eyni zamanda, Azad həkim, bu xəstəliyə gəlir daşıyıcı olan bir insan digər ətrafda olan insanlardan bu xəstəliyini artıq gizlədir və öz içində çəkir. Xəstəlik sağalmağa doğru getdiyi bir vaxtda insanların düşünməsi, stres yaşamaları, məndə bu xəstəlik var, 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 var deyə-deyə günü-gündən qarşıya getməkdən geriyə doğru addımlayır. Yox, sadəcə, biraz... yəni bu xəstəliklə bərabər bir psixoloji köməklik də etmək olarmı həmin xəstəyə? Yox, birincisi, məsələn, Milli Məclis qərar qəbul etdi ki, xəstələrin özlərinə öz xəstəlikləri haqqında məlumat verilsin. Yəni, diaqnozları onlara desin ki, bəli, həqiqətən səndə xərçəng xəstəliyi var. Məsələn, xarici ölkələrdə bu var. Bəli, var. Bu var. İndi biz siz gəlin, o, necə deyim sizə, xarici mətbəxi ilə öz mətbəximizi bir eləməyək də. Onların milli o şuurları ilə bizim milli şuurumuzu bir götürməyək. Bəli. Bizim milli şuurda, məsələn, inanın ki, mənim xəstəm var idi ki, həyat yoldaşına dedim ki, bəs orada xərçəngdir. Uzandı getdi, ürəyi getdi. Hələ bu, bunun həyat yoldaşıdır. Amma mən onu da deyim ki, o xəstə bir 15 ildə hələ sağ salamatdır. Yaşayır. Yaşayır. Hə, o qorxudan mı, nədəmdirsə yaşayır. Yəni deyirlər, biz siz bunu xəstənin üzünə desən də, xəstənin üzünə deməsən də, o müalicə taktikasının seçimində, müalicənin aparılmasında heç bir rol oynamır. Həkim Bəli. Sadəcə müalicəsini seçsin düzgün, öz müalicəsini aparsın. Bir də var, psixoloji travma. Mən onu ona deməklə, o bilirsiniz, o insanı biraz sındırır. Bəli, sarsıntı yaradır. Sarsıntı yaradır onda. Biraz, bilirsiniz, bu onkologiya çox ağır sahədir, bu asan sahə deyil. Digər sahələrdən çox fərqli bir sahədir. Həm xəstənin özünə yanaşmaqda burada biraz diqqətçil olmaq lazımdır. Xəstənin adamı ilə söhbət eləyəndə burada biraz ehtiyatlı əldən verməyəsən. Yenə deyirəm sizə, bilirsiniz, bu hamısı nə qədər sən onunla xoş münasibət yaratsan, bir o qədər elə bir günə ki, o xəstəni sən ələ almış olursan. Ona görə də o sizin sözünüzə gətirirəm ki, psixoloji durumu biraz yüksəltmək, hə, o lazımdır. Vacibdir özünə.
Təbii və xəstəsilə müraciət edən insanlar hər zaman bu cür söylər. Həkim, mənə bir müsbət cavab, çox xahiş edirəm və mənə müsbət olduğunu bildirin. Ya sanki özlərini hazırlamırlar, ancaq buna hazır olmaq lazımdır sadəcə olaraq həkim. Yox, o, məsələn xəstə var ki, deyirsən xəstənin üzünə. Bəli. Dözümlüdür, iradəlidir. Yox, iradəliyindən də o yana dursun. Məsələn, elə bir xəstə, bilirsiniz, rast gəlmişik də, xəstəyə demişik ki, səndə heç nə yoxdur, qorxma. O durub çıxıb, xəstənin qardaşı olub, yoldaşı olub, demişəm ki, bəs burada ciddidir məsələ, burada söhbət xərçəngdən gedir. Gedin, onu dilə tutun, gətirin, buna əməliyyat lazımdır. Gediblər ki, bura gətirsin də, xəstə deyir ki, çıxıb gedib, həkim dedi, məndə heç də yoxdur, çıxdı getdi xəstə, gəlmir xəstə. Yəni, belə hallar da var. Biz elə bir, necə deyim sizə, istiqamət seçmək lazımdır ki, orada nə həkim əziyyət çəkməsin, nə də xəstə əziyyət çəkməsin. Təbii, minnətdarlığımızı bildiririk sizə, Azad Həkim. Çox sağ olun. Eyni zamanda xanımlarımıza təşəkkürümüzü bildiririk. Çox sağ olun. Hər zaman müəyyən bir problemlərimiz olduğumuz zaman, bir çətinliklərimiz, başımız, dişimiz, digər ağırdığımız anlar olduqları zaman ilk qapılarını döydüyümüz məhz siz həkimlərsiniz. Sizlər hər zaman var olun və təbii heç kəsə xəstə olmağa arzu etmirik. Lakin bu həyatdır. İstər qidalanmamızda, işlər havamızda və yaxud da istən nələrdəsə bu xəstəliklər mövcud durumdadır və eyni zamanda olub, var, indən sonra da olacaqdır və yetər ki, siz həkimlər sağ olun ki, bax bu cür xəstəlikləri vaxtında aşkar edirsiniz və xəstəlikləri müalicə edirsiniz. Minnətdarıq sizə. Bir daha qonaqlarımı diqqətinizə çatdıracağım təbii ki, Respublikanın baş onkoloqu Azad Kərimli, Milli Onkoloji Mərkəzin onkoginekoloq Turan Nadirova, eyni zamanda Milli Onkoloji Mərkəzin mamoloqu Nailə İskəndərova, Milli Onkoloji Mərkəzin uşaq onkologiyası klinikasının onkoloqu Nailə Məmmədova bizimlə bərabərdir. Bugünü bu qədər deyəcəm, əziz və dəyərli ƏLTV izləyiciləri. Sabah isə eyni vaxt, eyni məkanda yenidən qarşınızda olacam. Sağlam olun, özünüzü qoruyun.